Salam əziz qardaşlar, əziz izləyicilər. Gördüyünüz bax bu balalı şişəklər saxlayır. Hamısında quşu bax belə üzə 10 kiloluq, 8 kiloluq əmirlər. 50 başdır. 50 dənə balalı şişəkdir əziz qardaşlar. Hamısı da belə 1-2 cavan. Ləyəqli heyvanlar. Kim almaq istəsə yəni qiymətində razılaşıb verər. Bax quzularımızın da 40 dənəsi bax belədir. 10 dənəsi balıq xırdadır. 40 dənəsi üzə qoyundan çölə gedəsi heyvanlardır. Görürsən. Əysi bax, bax birinci qarnadır, bax balası budur. Bax əziz əzizlər. Birinci qarnadır. 50 dənə də kəm almaq istəsə əlaqə nömrəsi saxlayıb alaqlar. Salam hörmətli izləyicilər. Gördüyünüz bax balalı şişəklər satılır. 50 başdır. Hamısı birinci, ikinci qarına. Görürsünüz, bax bu da ekizdir. Əziz qardaşlar. Bax onlar körpə balalıdır. Bunlar yekə balalıdır əziz qardaşlar. Bax bunlar. Bax bunların hamısı birinci, ikinci, üçüncü qarına. Görürsünüz əziz qardaşlar. 40 dənə, 41 dənə quzumuz örüş quzudur. Hamısı örüş edəsi quzudur. Bax bunların hamısı birinci qarına doğur. Görürsünüz bax quzular. Hamısı bax belə quzulardır bax. Analardakı 1, 2, 3. Hamısı. Görsün əmizdir. Əziz qardaş bax birinci qarınadır. Görürsünüz bax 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 bax. Hamısı belə birinci, ikinci qarına toğulub. 50 başlı təmiz. Həmzə 50 başdır, satılır. Bax, quzular da görürsünüz, quzuların hamısı bax belə yekə. Çöl quzusudur. Hamısı da anası birinci, ikinci, üçüncü qarını. İçində cəmi 10 dənə əmlik quzu var. Yerdə qalan belə yekə quzudur. Kim almaq istəsə əlaqə saxlayıb, quruş gəlib ala bilər. Bax, bunların hamısı birinci qarınadır. Gördüyünüz kimi bunların. Bu qoyunlarımız da körpəlidir. Bir həftənin içində doğulan heyvanlar bax bunlardır. Görürsünüz əziz qardaşlar, bunlar yekə balalıdır, iri balalıdır. Quzular bordaq quzudur. Hamısının anası boğazdır. Sıra analar da boğazdır. Qiyməti də belə 450 manatdandır. Qiymət də kom belə 450 ilə. Yəni orada da razılaşmaq olar.